orada işkenceye məruz qalıb. Hansı işkence? Hansı işkence? Sula boğurlar. Vedra asıblar, 5 litri vedra. Ondan sonra başından tok veriblər. Harasından asıblar 5 vedrini? Hayasından vedra asıblar. Biraz vəh danışın. Burada hayasından asıblar. Vedrani. Vedrani. Su dolu vedrani. Boş vedrani. Boş vedrani. İçin doldururlar ağır-ağır suyla. Orada elə şeyler var ki, ay yer göy daş atırsam bağışla üzür istəyirəm. Bu əskəri apardı. Bunlar bu gündədirlər. Azərbaycan ordusu bu gündədir ki, zabit əskərə təmas alır. Yalandır, danışırlar gözlərin çinəcən. Onlar hamısı Azərbaycan tərəfdə olub. 2012-ci ildə Beyləqanda eləyiblər bu hadisəni. 2014-də Ağzabəddə eləyiblər. Onlardan küllü miqdarda pul alıblar. Xanlar Vəliyevin fikri o olub ki, bu tərtər hadisəsini törədməkdə valideynlər gətirib bunlara pul verəcəklər. Küllü miqdarda. Ən aşağısı 50 min. Niyə görə verdilər buna? Burada 20 ili bunların Xanlar Vəliyevin dədəsinin anasının, Nəsil Nəcabətin, Hikmət Həsənovun, Xanlar Vəliyevin, Teymur Məmmədovun, Fuad Ağayevin, Fuad Ələsgərovun. Bunların hamısını dədələrin bu uşaqlar öldürüblər. Bunların Nəsil Nəcabətinə bunlar təcavüz eləyiblər. Biz bilməmişik. Ben Əhmədov Faiq, ben Əhmədov Əlibəy Bəhlloğlu, Əhmədov Faiq, Əlibəy oğlunun valideyniyəm. Oğlum baş leytinatdır. 2007-ci ildə Heydər Əliyev adına akademiyaya daxil olub. 2012-ci il akademiyanı bitirib, bir il Səlləski kazarma, 2013-cü ildə əmək fəaliyyətinə başlayıb. Mingəçevirdən iş yeri Mingəçevir olub. Orada hərbi hissəsində. Orada Mingəçevir hərbi hissəsində. Rütbəsi nə olub? Onda leytinant idi, tutulanda baş leytinant olub. Aha. Əvvəl başlayanda leytinant olurdu. Oğlunuz Faiq Əhmədovun hansı problemi ilə bağlı? Siz deyirsiniz ki, oraya getirdiniz, buraya getirdiniz. Bizim onun problemi ilə bağlıdır ki, mənim oğlum hansı cinayəti törədib, mən onu bilmək istəyirəm. Hansı cinayəti deyirlər törədib? Bugünkü günəcən elə bir cinayətlər deyirlər ki, gülməli. Əgər bu cinayət törədəcəkdirsə, bunun erməni tərəfdə 27 də erməni ləşü niyə görə var? Erməniyə niyə görə güllatır? Hə, sizin oğlunuz 27 erməni... Bəli, erməni ləşin öldürdüyü haqqında qərar var. İntası onun Faiqin adına yazılmıyıb. Kiminsə adına yazılıb ki, o vəzifə versinlər. Aydındır. Faiq Əhmədov hazırda haradadır? Bir yəqə, hal-hazırda... Qobustan qapalı həbsxanasında. 5 il qapalı həbsxanası var. Ümumilikdə nə qədər cəza verir? Ümumilikdə 20 il. Neyiniyib ki, buna 20 il cəza verir? O neyiniyimi İlham müəllim, mən də bilmək istəyirəm neyiniyib. Çox yerlərə müraciət eləmişim, neyiniyib haqqında heç bir şey bilinmir. Danışın, rəsmi iddiam necə olub, hansı hərbi hissədə xidmət edib, orada nə baş veribdir, sonra siz kimlərə necə müraciət, buyurun. Mingəçevirdən olanda onun hər maaş kartı əlindən alınmışdı. Mən zəng elədi ki, ata maaşımı almaq istəyirəm, maaş kartımı komandir alıb əlimdən. Komandir kimdir? Komandirin adını bilmirəm, yalan danışamam. Soruşmadım adın kimdir. Dedim, nətər yana alıb əlimdən? Niyə görə alıb? Dedi, alıb, deyir, vermirəm. Səhə maaş kartı palojuna dör. Dedi, ben nətər yana zəhmət çəkmişəm, işləmişəm. Necə yana maaş kartı palojuna dör? Deyib, övdə valideynlərlə istəyərsən, verərlərsə. Mən də lazım olan yerə adamlar var idi, zəng elədi. O adam da zəng eləmişdi, o komandir kimi etsin ona. Qayıdıb deyib ki, yanımda deyib, bağışda yenə bilməmişəm, səhv eləmişəm, nəmnə qarmışam. Deyib, o nətər yəni səhv eləmişəm, sən nə xidər sahibisən sən, kimisə zabitin kartını əlinə alasan. Sən bir də oradan vəzifin artıqdır. O da zabitdir, sən də zabitsən. Orada o işi düzü qoşdu yoluna verdik. Oradan göndərdilər Ağdama. Ağdamda olanda 2 gün idi, məzuniyyətə gəlmişdi. Zək gəldi ki, tez səhər hərbi hissədə gözləyirlər. Səhər dedi, səhər tezdən gedirəm. Dedim, ona nə oldu, indi gəldi, 10 günlük gəlməmsən bə. Nə tez getdim bə. Dedi ki, nəfsə hoşum, orada gedirəm. Bu nə vaxt olub? Haradasa olub 2-3
2014-2015 arası bu ərəfələrdə olub. Ağdamda bu gedəndən sonra xəbər tutdum ki, gedən kimi bu nəsə cinayət işi açıblar güyəməsin, nəsə bu ittiham eləyiblər, niyədəsə beynəlxalq banka girib 8000 pul götürüb. Nəyə görə? O nəyə görə olduğunu mən də bilmirəm. Gətirib verib ki, bunlara işi bağlayıblar da, iş qutardı. 8000 lazım imiş, o gətirib verəndən sonra iş qutardı da. Ehtiyac yoxdur. Mən də soruşdum ki, yaxşı orada hərbi hissədən nə olmuşdu ki? Əgər mən orada yoxamsa, mənim yerimdə komandir kimdirsə, zəhmət çəksin, cavab deyilir ki, o daşımalıdır. Mən nə daşımalıyam? Mən məzuniyyətliyəmsə, deməli mən orayı qutarmışam da. O adam daşımalı. Bu 20 ili niyə görə verdilər? Buna, burada 20 ili bunların Xanlar Vəliyevin dədəsinin anasının nəsil nəcabətin, Kümət Həsanovun, Xanlar Vəliyevin, Teymur Məmmədovun, Fuad Ağayevin, Fuad Ələsgərovun. Bunların hamısının dədələrin bu uşaqlar öldürüblər. Bunların nəsil nəcabəsinə bunlar təcavüz eləyiblər. Biz bilməmişik. Biz prezident aparatında olanda, bağışda üzr istəyirəm, yoldaşım prezident aparatında qadınlar onları qəbul edib, Şəfaət İmranov. Orada adları yazılırıq ki, kimin valideynləri gəlib qəbula. Deyib, Əhmədov Faiqin valideyni kimdir? Üzr istəyirəm, ifadəmə qoyur, yoldaşım durur, deyib ki, mən. Sən oğlunun göstərdiyi sücayətdir. Zəyətə görə, sən aprel döyüşlərində elədiyi oğlunun elədiyi ondan sonra nə tərdim, köməkliyə görə, nə bilim, o şimdi bir tərif verib. Amma, yoldaşım deyib, nə amma? Bunun əmması nədir bə? Deyib, cinayət törədim. Deyib, hansı cinayəti? Mən də bilmək istəyirəm ki, mən oğlum aprel döyüşlərində hansı cinayəti törədim? Deyib, amma o demək lazım, demək olmaz. Sən oğlun cinayət daşıyır da. Deyib, bəli, mənim oğlum o ayı olan cinayət daşıyır ki, Azərbaycan Respublikasına xidmət edib. Azərbaycan Respublikasına xidmət edib və zabit vəzifəsi, özü seçib zabit vəzifəsi. Biz deməmiş bu abi zabit, özünü seçkinə. Özü vətənini, vətən eşqi, xalq eşqi, torpaq eşqi. Aydındır, bu 20 ilin necə izah elədilər? Bax, bu 20 il azadlıqdan məhrum eləmək cəzası. İlham müəllim, bugünkü gün biz də axtarırıq ki, nədir bu? Eşitdiklərimizdən nə dedilər? Bax, bu rəsmi ittiham haqqında, bax, bu hökmdə... Eşitdiklərimizdən o xəndə, valla, o ittihamnaməm o xəndə, ha? Mən həqi, üzr istəyirəm, adama bir dəli gülmək gəlir. O ay ora dəli gülmək gəlir ki, orada elə şeylər var ki, ay yer göy daş atırsan bağışda üzr istəyirəm, bu əskəri apardı, bunlar bu gündədirlər. Azərbaycan ordusu bu gündədir ki, zabit əskərə təmas alır. Bu deyil, əskərin şərəfləyəqətin zabitin... Şərəf artı. Ermənilər tərəfə keçidiblər. Yalandır, danışırlar, gözlərin çinəcən. Onlar hamısı Azərbaycan tərəfdə olub. 2012-ci ildə Beyləqan deyiliblər bu hadisəni. 2014-də Ağzəbəd deyiliblər. Onlardan küllü miqdarda pıl alıblar. Xanlar Vəliyevin fikri o olub ki, bu tərtər hadisəsini törədməkdə valideynlər gətirib bunlara pıl verəcəklər. Küllü miqdarda. Ən aşağısı 50 min. Oru xülya baş tutmadı. Bugünkü gündə deyir ki, biz çox səhifə yol vermişik bu tərtər hadisəsini törənməkdə. Biz bilməzdik ki, beləncək olacaq. Bu şeyə gəlib çıxacaq. Həttə gəlib çıxacaq. Bunlar o gözləmirdilər. Əlbəbə, siz orada deyirsiniz ki, bu erməniyə apardı, əsgər verdi, eynədi. Uşağınız nə vaxt saxlanılıb, harada saxlanılıb, kim tərəfində saxlanılıb, hara aparılıb, harada hansı işgəncələrə məruz qoyulub? Marquşamanda ki, mayın ikisi axşam çağı, 2017-ci il, mayın ikisi günartdan sonra Beyləqandan oğurlanıb. Teymur Məmmədov oğurlayıb. O kimdir? 703 sali hərbi hissənin komandiri. Teymur Məmmədov, polkovnikdir, nədir bilmirəm. Teymur Məmmədov oğurlayıb şəxsən özü. İki də maskalı uazın arxasında, 30 rubla faiq oturub, bunların ikisinin ortasında. Teymur Məmmədov şoförün yanında oturub. Deyib ki, gedəksən məzunatıya qol çəkdirmək üdürür. Komandir səhq özləyir.
Yolda gələndə deyir, gördüm ki, yolu səhv gedirlər. Dedim, bura Bərdəyə gedmirik bax biz. Korpusa gedmirik biz. Deyib, yo, komandir buradadır. Marquşaman tərəfdə. Bizi orada gözləyirlər. Gedən kimi deyir, saxladı maşını, dedi ki, cinayətkarı gətirdim. O iki nəfər deyir, mənə deyir, elə tutdular qolumdan, qısımdan, nə tərdir, çırptılarsa yerə. Mən çırptılar deyir yerə. Yəni, bəs tanışılır. Dedim, mən hansı cinayət eləmişəm ki, bu eləyirsiniz. Deyib ki, al boynuma. Hara aparmışsan? Deyib, kimi? Erməniyə deyib, məlumat vermişsən. Deyib, mən? Hansı məlumatı vermişəm? Deyib, əgər məlumat versəydim, Bağda Səryanı tutub gətirməzdim. Bıraxardım dövlət tərəfimə. İşin görərdi, minasını bastırardı, partlayışın ilərdi, çıxıb gedərdi. Əgər mən Erməniyə işləmişəmsə. Yox, işləməmsəmsə, Bağda Səryanı niyə görə tuturam? Sözüm o qalsın mühənə. Deməli, başlayıblar, boynun ardından, dediyinə görə, boynun ardından bir də nəcə vırıblar, nə vırıblarsa. Uşaq deyir, uydum özümlə getdim. Özümdə olmamışam. Bir də onda ayıldım, gördüm ki, saat neçədir, hardiyam, nətərəm, bilinmirəm, mütbədən. Ənimdə heç saat yox. Hə, soyundurublar. Soyundurublar tərtəmiz. Bu olub 2017-nin may ayında. 2017-nin may ayında. May ayının ikisi günahdan sonra, ikisi, üçü. Orada işgəncəyə məruz qalıb. Hansı işgəncə? Hansı işgəncə? Sula boğulurlar. Ağzından vedrasıblar, 5 litri vedrə. Ondan sonra başından tok veriblər. Harasından asıblar, 5 vedrə? Xayasından vedrə asıblar. Bəs danışın, burada kənara... Xayasından asıblar. Vedrəni. Vedrəni. Su dolu vedrəni. Boş vedrəni. Boş vedrəni. İçin doldururlar ağır-ağır su ilə. Əlləri də bağlı yuxarıda. Elə bir bağırtılardan, çağırtı, ağzımızı da bağlayıblar, gözümüzü de bağlayıblar. Həm də yanımızda, böyrümüzə başıma kimlər var, bilmirik, tanımırıq. Səsindən bilmirik kim var, kim yoxdur. Ayırt eləyəndə də səsindən ayırt edir ki, məsələn, bu tanıdığımız adamdır, kimsə bu... Çox olur işgəncə verilir. Çox! Bağırtıdan, qışqırtıdan, qulağı ağız, yəni qulağı eşitmirdi. Mənə işgəncə verdilər, deyir, alqanın içindəyəm, elə bilirəm tər axır, amma qan olub. Sır sifatları qan olub. Burnundan tok veriblər, qulağından tok veriblər, dişindən tok veriblər. Ondan sonra dodağından tok veriblər. Budun qopardıblar, maqqaşla. Budunu? Bəli, bud ətin maqqaşla qopardıblar. Oraya yumurta yerləşir. Bud ətin qopardıqları yerə yumurta... Əti qopardıblar. Bəli, əti qopardıblar. Valdabazı deyir, ki, Faiq Əhmədovun qıçından ət qopardıblar, yumurta yerləşər ora. Valdabazı düz deyir, valdeynir, hamımızın dərdi eynidir. Biz bir yerdə görüşmüşük, dərdimizi danışmışıq ki, Valdabazov sözü deyir. Nasır da həmin sözü deyir. Neçə gün bu ilə işgəncələrə məruz qalıb? Neçə günlük gün bilmirəm, tərtərdən oğur aparıblar, gəlib Mədəd Quliyev bunları aparandan sonra ikinci işgəncələr orada başlayıb. Orada gözləri açıq olub, bir uzanmışıq qolumuz bağlı, ağzımız bağlı yerdə. Qandan bir-birimizi, gözümüzün qanından bir-birimizi görmürük. Cilxə qanın sündüyü yerdə. Haçandan haçana bir də həkim gəlib, qadın həkim, kimdirsə bilmirəm. Allah ömrünüzü eləsin, bugünkü günə təşəkkür edərəm, minnətdaram. Bunun ayağındakı, ayağı qangren eləmişmiş. 9 ay mən evladımın nə səsini eşitmişəm, nə də bilməmişəm haradadır. 9 ay. Mən MT-nə emin... Üz istəyirəm mən, əsən vətənlər. Halbuki, qanun tələb edir ki, adam saxlanıldığı andan etibarən dərhal yaxınlarına xəbər verilməlidir. Onun özünə, saxlanılan, tutulan adamın özünə şərait yaradılmalıdır ki, vəkilinə və ailəsinə xəbər eləsin, zəng eləsin. Ən azı müdafiə tutmaq hüququ təmin olunsun. Valideynə isə mütləq xəbər verilməlidir ailə özünə. Azərbaycan cəngəli qanunlar idarə olunur. Buranın üçün ki, PKK idarə edir, PKK. Bilirsiniz, Azərbaycan bugün düşüb cinayətkar qrupların əlinə. İləm Əliyev də baş cinayətkar da oturub orada öz bildiyini deyir. Aqil Ağayevin zəngi ilə mən MT-nə yemək aparmışam. 9 aydan sonra. 9 ay müddətində.
Mənə zəng eləyib ki, oğlun MTN-dədir, oğlun yemək istəyir. O günkü günə, o zəng olunan günə qədər mən bilməmişəm, mənim övladım haradadır. Və sizə əvvəlcədən demirdilər bu uşaq barədə? Bizə heç kim heç zat deməyib. Əvvəla bu uşaq götürülmüşdü, məlumat verilməli idi. Mənim övladım haradadır. Mən övladımı həmin yerdə axtarmalıydım. Bizə heç bir məlumat vermədilər. 277-74-cü maddə ilə dedi, vətən xainidir. Ona görə biz, sözün açığı əsl həqiqəti deyəcəm, biz evdən, eşikdən didərgin düşmüşdük. Niyə? Vətən xainidir, dedik, hər dəqiqə gəlib bizi incidə bilərlər. Sonra Aqil Ağayevim mən görüşündə olanda dedi, işdir, bir adam gəlib sən qapı döysə, sən incitsə, mənə məlumat verirsən, heç kimin ixtiyarı yoxdur, sənin qapı... Aydınız, evinizə bir gələn, eləyən, bir, o rəsmi adamlardan? Heç bir rəsmi adam gəlib eləməyib. Gəlib soruşublar ki, övladın dostuya doğulub, dedim, bizim dostumuz yadımız yoxdur. O, evinizə baxmaq, axtarır, nəsə? Bir də o ayın dördündə gəlib, Lənkəran ağır cinayətlərdən. Evimdə axtarışa aparıblar, pul axtarıblar. Pul axtarıblar. Nə pul? Pul, bilmirəm, küllü miqdarda pul. Dedim, nə pul? Kim verir ki o pul? Bilmirəm, mənə verməyiblər. Cəb oğluma veriblər, disk olmalıdır evdə. Disk yox, şey, flashkart. Flashkart olmalıdır, flashkart axtarırdılar, bir də pul axtarırdılar. Pulu haradan gətirib verib o oğlunsa? Güya ermənilərlə əlaqəyə girib, pulu ermənilərdən alıb. Dedim, valla bu evim, bu da söz. Axtarım bu evdə, görürüm nə tapırsın, sizə götürün aparım. Nə lazımdır, burada aparım. Faiqə aid olan fotoşəkilləri idi, Naxçıvanda, 9 ay Naxçıvanda kursu olduğu vaxtı çəkdirdiyi şəkillər idi, onları götürdülə apardılar. Dedilər ki, burada ola bilsin ki, bu erməni torpaqı yada olar. Dedim, hə, ola bilər. Duzdağı, Ermənistanda Duzdağı var. Qaytdı, deyəndir ki, nə Duzdağı? Dedim, Ermənistanda Duzdağı var, mən sual verirəm sizə. Dedi ki, xeyr. Dedim, bu elə bir Duzdağıdır, bu Naxçıvandadır, nə Duzdağı? Dedi, bəli. Dedim, bu Duzdağın içərisində şəkili var. Dedi, bəli. Qırağda da şəkili var, dedi. Dedim, bu deməli Naxçıvandır, da. İkincisi də ki, Heydər Əlimin büsteynə şəkil çəkdirib. Naxçıvanda. Heykəlin yanında da şəkil çəkdirib, büstünün yanında da. Heydər Əliyevin Yerevanda büstü var. Dedi ki, xeyr, nə deyirsə? Dedim ki, Heydər Əliyevin Yerevanda büstü var. Heydər, qoyma. Bax, dəyə, qoyma. Tanış. Heydər Əliyevin Yerevanda heykəli var. Dedi ki, yox. Dedim, bəy, yaxşı, Heydər Əliyevin heykəli yoxdursa, bu Heydər Əliyevin heykəlinin yanında şəkil çəkdirib. Deməli, bura Azərbaycan Naxçıvandır bura. Aydındır. Məhkəmədə iştirak elədik siz? Məhkəməz bizi buraxmadılar. İstər Tərtər Məhkəməsində, istər Apellyasiya Məhkəməsində. Qapalı keçdi. Qapalı keçdi, bizi içəri qoymadılar. Dedilər, olmaz. Faktik olaraq, Azərbaycan vətənlər, Azərbaycanın istintab məhkəmə sistemi erməni ordusunu, biləsiniz, qeyri-rəsmi fəaliyyət formasıdır. Erməni ordusu Azərbaycanda, Azərbaycan istintab məhkəmə orqanlarının simasında müharibəsini davam elətdirir bu qaydada. İzləyin. Və müdaxilə edərsiniz. Gəncə, Tərtər Məhkəməsində də gətiriləndə, Tərtər polisində saxlayanda orada Ərəb adlı bir nəfər adam olub. Uşaqlara işgəncələr veriblər onlar. Seymur Zeynalov vəkil olub. Faiqin vəkil olub. Əsl Bərdəldi. Qasım Bəy Zakir küçəsi bina 2, bina 6. Qasım Bəy Zakir 6. Seymur Zeynal... İşgəncələr harada verilibdir? Bəli. İşgəncələr harada verilibdir? İşgəncələr Marquşanında verilib, bir də MTN-də. MTN-də 2 də qrup var. Biri Mədət Qulevin dəstəsidir. Bir də başqa bir dəstə, işgəncə dəstəsi var onda. Mənim övladım şəxsən 4 saat Mədət Qulevinlə şəxsi söhbət edib. 4 saat Mədət Qulevinlə söhbət edib ki, Mədət müəllim, mən cinayətimi dün, mən hansı cinayəti eləmişəm, mən o şeyi boynuma alım. Deyib ki, yox, indi cinayət eləmişəm. Deyib ki, deyib, Mədət müəllim, mən Azərbaycan vətəndaşıyam, Azərbaycan zabitiyam. Mənim günahım nədir?
Mən hansı əskərim, mən gidmən əskərimdən soruşunan ki, mən əskərimin bir də tikə törəyinə özüm yüməmişəm, mən o əskərimə yizdirmişəm ki, burada cəbhədə biz bir yerdə erməni ilə göz-gözüyük. Hər dəqiqə erməni bizi vura bilər. Ki, onlar gözü arxada qalmasınlar. Aydındır, bəli, bəli ki, bu 20 il azadlıqdan məhrum eləmə cəzası kifayət dərəcədə yüksək bir sanksiyadır, bu cəzadır. Bunu nə konkret bir sübut qoydular ortaya ki, bax bu... Heç bir sübut yoxdur. Qoy, yox. İlham müəllim, bugünkü nəzərdən həmin sübutu axtardıq, biz tapa bilmirik. Aydın. Ona müraciətimiz edir, buyurun. Mən ölkə prezidenti İlham Əliyevdən, xanımı vitse-prezident Mehriban xanımdan xahiş edirəm. Bu cinayətkarlar öz cəzasına çatmalıdır. Dostlar, siz biz vətəndaşların bu müraciətinə görə onları qınamayın, ha, onları inciməyin. Onlar düz eləyirlər. Onlar posta müraciət eləyirlər. Prezident postuna və birinci vitse prezidentə, baş prokuror postuna. Adamlar gəldi gidərdə də, öldü, getdi, post yerində də axı. Vətəndaş kimə müraciət eləməlidir, o zaman prezidentinə. Rəisə, nə bilim, vəkilə, kimə. Söhbət adamlardan getmir, şəxsiyyətindən. Bu İlham Əliyev, Mehriban Əliyev deyəndə o posta oturan bir adam oxşar şeylər var deyə, onlar adı cəhmiyyətində məcbursan. Yəni, əslində baxsaz, bu müraciətlər var ha, hər dəfə siz eşitdikcə, bir daha başa düşməlisiniz ki, o adı çəkilən adamlar o posta layiq deyirlər. Cənab Prezident İlham Əliyev deyir ha, o prezidentə müraciət eləməlidir, çünki başqa yer müraciət məqamı yoxdur ki. Amma orada oturan adam İlham Əliyev deyə onun adını çəkir. Mən bəzən görürəm, tamaşaçılarımı, vətəndaşlar çox kəskin məzən reaksiya verirlər, irad yazırlar ki, əkəli dayılmamısınız, siz kimə müraciət edirsiniz, kimlə imdad edirsiniz? Həkiklər, elə bizi biz bilmirik, o kimdir, kimdən nə istəmək olar? Sadəcə olaraq, sən bir xalq olaraq hədə də işitdiyisə əsəbləşirsən, düzdürmü? Mən o, sənə əsəbləşməyən lazımdır. Sən əsəbləşməlisən, sənə əsəbləşməyən tarım çəkirməlidir həmişə ki, həkimə müraciət edirsiniz. İndi başa düşürsəm ki, ona müraciət edirmək olmaz. Çünki İlham Əliyev müraciət məqamı olsa da adam deyil. O müraciət eşitləsi, icra eləsi adam deyil. Arvadı da həmçinin. Birinci vitse-prezident postu məqamdır, dövlət məqamıdır. O məqama müraciət edə bilərsən, lakin orada oturan adam o müraciətə layiq deyil. Demək, nə edəməlisən? Onu dəyişməlisən. Dəyişməlisən ki, məqam öz funksiyalarını icra edə bilsin. Əks təqdirdə dövlətçiliyimiz baş tutmayacaq, olmayacaq. Başda Xanlar Vəliyev olmaqla, Xanlar Vəliyev, Şəfaət İmranov, Zakir Qararov, Mədəd Quliyev, Ramil Subov, Fuad Ələskərov, Fuad Ağayev, Kimət Həsənov, Teymur Məmmədov, bunlar orduda bir çete yaradıblar. Bunlar çetedir, qrupladılar. Bütün Azərbaycanda törənən, hərbidə törənən cinayətləri bunların əli ilə törədiblər. Bu cinayətkarlar öz cəzasına çatmalıdır. Xahiş edirəm, möhtərəm prezidentimiz. Bu 44 günlük müharibədə siz qalib kimi danışdınız, hamımızın ürəyini genişləndirdiniz, böyük elədiniz, fəxr elədiniz üzrünlər. İndi də bu cinayətin üstünü açmaqda bizə köməklik edin. Biz yenə də prezident kimi sizinlə fəxr eləyək. Oturaq rahat evimizdə, bilək ki, dövlətimiz, rəhbərimiz var bizim. Dövlətimizdən bu PKK-dır, IŞİD-dir, əsl PKK, IŞİD. Azərbaycandan bunları ləğv edin, xaş edirəm sizdən, erməniləri ləğv edin Azərbaycan, xaş edirəm sizdən. Oldu. Öz dəstəyinizi göstərin. Oldu, sağ olun, təşəkkür, sağ olun. Mən də təşəkkür edirəm hörmətli İlham Aslanoğluna, Azərfidim ailəsinin adından.